Hürmetli talebeler, sizin için konsuvari dişli çarh mevzusunu izah etmek istedim. Konsuvari dişli çarhlar, hareketi oxları kesişen vallar arasında götürmek için istifade olunur. Dişli çarhlardan biri adeten kiçiyi aparan dişli çarh adlanır, diğer ise aparılan dişli çarh adlanır. Burada dişli çarhların oturdukları valların oxları fəzada kesişir. Kesişmə bıçağı 90 dərəcə ola bilər əksər hallarda. Bundan kiçik de ola bilər, böyük de ola bilər. Birinci şəkildə görürük ki, həm aparan dişli çarxın, həm aparılan dişli çarxın konusların zirvə nöqtələri valların kesişmə nöqtəsindən üstə düşür. Bu halda bu iki konus bir-birinin üzerinde diyirlendikdə təmiz diyirlənmə almaq olur. Əgər bunların zirvə nöqtələri bir-birinin üzerinde düşməsə və balların kəsimi nöqtəsindən üstə düşməsə, onda yalnız kontaktın bir nöqtəsində təmiz fırlanma hərəkəti almaq olar. Qalan sətlərdə isə sürüşmə ilə diyirlənmə hərəkəti vardır. R1, R2 burada bizim deməli müvafiq radiuslardır. Eta 1, eta 2 bu bizim deməli bölgü çevrəsinin bıçaqlarıdır. Konsuvari dişli çarxların konstruksiyaları göstərilmişdir. Ötürmənin daha doğrusu konstruksiyaları göstərilmişdir üzərindən sxemdə. Reduktorlarda konsuvari dişli çarx reduktorları göstərilmişdir. Konsuvari dişli çarxlar nəqliyyat maşınlarında, toxuculuq və tikiş maşınlarında, yük qaldıran nəqliyyatçı maşınlarda, avtomobillərin arxa körpülərində və digər sahələrdə hərəkəti, gücü, oxları kəsişən vallar arasında ötürmək üçün istifadə oluna bilər. Konsuvari dişli çarxlar dişinin növündən asılı olaraq düz dişli, çəp dişli və dairəvi dişli ola bilər. Çəp dişli çarxlarda dişin çəplik bıçağı adətən 25-30 dərəcə arasında dəyişir. Dairəvi dişli çarxlarda isə təxminən dişin çəplik bıçağı 30 dərəcədir. Çəp dişli çarxlarda dişin çəpliyi biz bunun dişin üzünə baxdıqda, yan sətindən baxdıqda mərkəzdə çəkilmiş müəyyən bir yer radiuslu çevrəyə həmişə toxunan istiqamətində olur. Dişlərin istiqaməti. Dairəvi dişli çarxlarda isə dişlər müəyyən bir ağır radiuslu çevrənin bir sektoru olur, hissəsi olur. Konstruksiyasının asılı olaraq konsuvari dişli çarxlar ola bilər bucaq, şimdi dişli çarxlar və düz bucaq altında olan dişli çarxlar. Əgər ötürmədə dişli çarxların hər ikisinin ölçüsü bir-birinə bərabərdirsə, onların dişlərinin sayı bir-birinə bərabərdirsə, buna meter qərs deyirlər. Bu halda hərəkəti istiqamətini dəyişmək üçün istifadə olunur. Ötürmə ədədi birə bərabər olur, ölçülər bərabər olduğuna görə. Bu sxemdə görsənir, etap bir bunun pitch circle bıçağıdır, yəni konsuluk bıçağıdır. Etap 2 də aparılan dişli çarxın konsuluk bıçağıdır. Valların kəsimə bıçağı gördüyümüz kimi 90 dərəcə göstərilmişdir. Ola bilər ki, kəsişmə bıçağı 90 dərəcədən artıq olsun və 90 dərəcədən kiçik olsun. Məsələn, bu halda, bu sxemdə göstərilən halda dişli çarxın, aparılan dişli çarxın konsuluk bıçağı 90 dərəcədir. Digərininki isə 90 dərəcədən kiçikdir. Bu halda balların oxları arasındakı bıçaq 90 dərəcədən böyük alınır. Buna bıçaq altındakı ötürmə deyirlər. Və yaxud da taclı ötürmə deyirlər. Bu, dişli çarx damısı mexanizminə, silindirik dişli çarxlarda olduğuna bir növ analojidir. Konuslar dişli çarxlarla təkcə xarici ilişməni yox, həm də daxili ilişməni də yaratmaq olar. Bunda nəzərimizdə saxlayaq. Dişli çarxların növləri
Konserve dişli şahlar birbirinden dişin formasına göre farklanır. Burada dişin forması dedikte adeten konserve dişli şahlarda dişin ölçüsü stabil olmuyor. Merkeze yakınlaştıkça dişin ölçüsü küçülür, kenarlara gittikçe büyüyür. Ona göre dişte muhtelif ölçü, muhtelif modullar var. Modul sabit değildir dişin uzunluğu boyunca. Ancak burada dörtgen konstrüksiyon gösterilmiştir. Burada bölücü konusundan dahili konuslar üstte düşmüştür. Burada dahili konus bölücü konusu kesip geçmiştir. Burada dahili konus bölücü konusundan içeride kalmıştır ama birbirine paralel değil. Akırıncı varyantta ise demeli hem bölücü hem harici hem de dahili konuslar birbirine paraleldir, birbirine içerisindedir diyerek. Bu halde dişin ölçüsü stabil alınır. Diş bütün uzunluğu boyunca iğne ölçüliğe malik olur ki bu da büyük yük götürme kabiliyetine maliktir. Konsuvarı dişli bıçakların ilişmesi gösterilir burada. Göy renkli olan aparan dişli bıçaktı. Kırmızı renklenmiş aparılan dişli bıçaktı. Esas ölçüleri dediğimiz gibi birinci konsuluk bıçağıdır. Konsuluk bıçağını Fi1 veya Eta1 veya bazı hallarda Delta1, Delta2'nin işaret edilir. Delta1 aparan dişli çark için, Delta2 aparılan dişli çark için. Ve konus mesafesi dişli çarkın setin, harici setinden valların kesişme noktasına kadar olan mesafe konus mesafesi adlanır. Önemli bir parametredir. Sonra konusvarı dişli çarkların ölçülerini adeten harici sete göre gösterirler. Burada harici setidir olan ölçülerde indekste DE yazırlar. External yani harici demektir. DE harici bölge konusu mesafesi, harici bölge diametri, bölge çevresinin diametri. DEF1 harici dahil bölge çevresinin diametri. DEA ise harici kesik üzere dahili harici çevrenin diametridir. Konsuvarı dişli bıçaklarda istifade olunan esas terimler birincisi dediğimiz gibi modul. Modul silindirik dişli bıçaklarda olduğu gibi dişin attımının piye nispetidir veyahut da bölge çevresinin diametrinin dişlerin sayının nispetidir diz dişli bıçaklar için. Konsuvarı dişli bıçaklar için konsluk bıçakları, pitch angle, harici konusu mesafesi ve ehemmiyetli parametredir. Burada da dişin bölge konusundan yukarıda olan sesine edendum, dahil de olan sesine edendum değildir. Diğer parametreleri buradan öğrenebilirik. Bölge konusu bıçağı buradan skemden təyin edilebilir. Bu skemden de görürük ki bölge konus bucağı Eta1 beraberdi. Bu bucağa baksaq biz beraberdi. Eta1 beraberdi. Tanyası menfi 1 sinüs bölünmüş 5'e da 2 beraberdir. Konsuvarı dişli bıçakların hendesi parametrelerine esas təsir edilen parametre birinci ilişme ötürmə ədədidir. Ötürmə ədədi dişlərin sayının nisbəti kimi, bıçaq sürətlərinin nisbəti kimi və fırlama tezliklərinin nisbəti kimi. Eyni zamanda bölgü konusu üzrə xarici bölgü çevrəsinin diametrlərinin nisbəti kimi hesablana bilər. Əgər
Kesişme bıçağı, havaların kesme bıçağı 90 derece ise aynı zamanda sinüs delta bir bölünmüş sinüs delta 2 kimi istifadə olunabilir. Eğer bu bıçak, 90 dereceye beraber ise onda ötürü bu ədədi yaparlan dişli çarxın tangensinin kimi hesaplana bilər və yaxud da aparan dişli çarxın kotangensi kimi hesaplana bilər. Xarici konus məsafəsi buradan tapıla bilər. Deməli 0,5 mz1 plus z2 kök altında biriyə bərabərdir rm plus 0,5b rm orta konus məsafəsidir. Xarici konus məsafəsini buradan biz görə bilərik ki, dy2 bölünmüş ki, bölünmüş sinüs delta 2 tapılır. Konus var dişli çarxlarda düz dişli çarxlar üçün my modulu istifadə olunur hesablamada. Cepsili çarxlar üçün həm də yan modulu var, mty. Mty beraber de mty vurulmuş yer bölünmüş yer. Bu modulu standartlaşdırmamaq olar. Konus var dişli çarxların elməyə görə möhkəmliyi hesablanmasında dişin form əmsalını təyin etmək üçün ekvivalent dişlərin sayını təyin etmək lazımdır. Bunun üçün Dredd-Golds aproksimasiyası deyilən bir üsul var. Buna istifadə edirlər. Bunun mahiyyəti ondan ibarətdir ki, silindrik dişli çarxlarda biz dişin ekvivalentinin almaq üçün silindirin üzərində digirlənən müstəvinin kənarlarının cızdıq əyrini götürürdük. Bu konsuvarı dişli çarxlara tətbiq eləsək, konsuvarı dişli çarxlarda bu silindir yox, kürənin üzərində müstəvinin sürüşmədən digirlənməsi zamanı yaranan profilə, əyriyə uyğundur. Ancaq bunu yastı səthinin üzərində təsəvvür eləmək mümkün deyil. Buna görə də burada bir aproksimasiya aparırıq. Yəni, biz kontakt nöqtəsində görürük bu pitch point nöqtəsi var. Xarici arxa konusları sadırıq və bu nöqtənin ətrafında bir silindrik dişli çarx çəkirik. Bax, bunun RB, bunun ekvivalent radiusun dişli çarxın radiusudur. Buradan da görünür ki, RB bərabərdir. Bir vurulmuş, bir bölünmüş kosinus beta və yaxud da sekans delta. Və nəhayət, ekvivalent diametr bərabərdir. Xarici bölge çevresinin diametri bölünmüş kosinus delta 1. Aparlan dişli çarxlar üçün D2 bölünmüş kosinus delta 2. Burada D'nin yerine D ve Y'nin D ve Y'nin yerine öz ifadelerini yazsaq, yani bunu modla ve dişlerin sayını ifade edersek Z, M, Y bölünmüş Z ve 1 M, Y beraber Z1, M bölünmüş kosinus delta, bu da Z2 beraber Z1 bölünmüş kosinus delta alınacaqdır ki, buradan da ekvivalent dişlərin sayını tapırıq ki, konsular dişli çarxlar üçün bərabərdir. Bu dişlərin sayı bölünmüş bölgü çevrəsinin, bölgü konusunun bucağının konusu. Bundan istifadə edirlər əyməyə hesablamanı tapmaq üçün. Konsular dişli çarxlarda radial çevrəvi və ox boy qüvvələr yaranır. İlişmədə təsir edən normal qüvvəsi əvvəlcə tangensial və radial toplanılara bölünür. Radial toplanan özü də aksial və radial toplananla bölünür. İlişmədə yaranan normal qüvvə çevrə qüvvənin ilişmə bıçağının kosinusuna nisbəti kimi hesablanır. İlişmədəki çevrəvi qüvvəni biz ötürülən momentdən və bölgü orta kəsik üzrə bölgü çevrəsinin diametrinə nisbətindən tapa bilərik.
Konservatif dişli çaklarda aparan dişli çakta yaranan radyal güve aparan dişli çakta yaranan akvoy bir güve beraberdir. F1 beraberdir. F2 bu da beraberdir. F'de tanyans alfa kosinus beta. Ve aparan dişli çakta yaranan akvoy bir güve aparan dişli çakta yaranan radyal güve beraberdir. F1 beraberdir. F'de vurulmuş tanyans alfa bölmüştünüz diyordu. Çap dişli çaklar için kuvvetleri hesaplayarken dişin çaplık bucağında nezir almak lazımdır. Ona göre bu ifadeleri elave olarak koysunuz beta'ya da bölürük. Konsuvar dişli çakların kontak gerginliğine hesaplaması da analoji olarak silindirik dişli çaklara uygun aparılır. Burada da Hirst istifadə olunur. Ayrılık radiyası getirilir. Ayrılık radyosu hesaplanır. Düşmenin öndesesinden asılı olarak ve bu düstur alınır. Kontak mükemmeliğini hesaplamada. Sigma H bu düsturu da layihə hesaplaması için istifade edirlər. Aparılan dişli çarxın bölgü çevresinin diametrine göre bunu alırlar hemen ifadəni hesaplamalar.